kişinin ən önəmli haqqıdır ki, ailəsi qarşısına ki, ailəsini təmin eləsin. Bugün dağılan ailələrin çoxsuna fikir versəz, bir qisminin səbəbi budur ki, kişi öz kişi məsuliyyətini ailədə qoruya bilmir, apara bilmir özün kişi kimi. Yəni ailəni təmin etməyi düşünmür. Biz də eşidirik də cəmiyyətin içindəyik, dostdan, tanışdan, qohumdan, yoldaşdan, qonşudan, hamının içindəyik, görürük vəziyyət nə həddədir. Bugün artıq kişilərimiz bir kişi olaraq kişilik məsuliyyətini hiss etməkdə artıq çətinlik çəkirlər bəziləri və bu çoxalır. Yəni bir kişi ailə qarşısındakı məsuliyyətini başa düşə bilmir. Bir kişi qanmır bəziləri, anlamır və anlamaq da istəmir ki, bu pul qazanırsa pulunu aparıb publarda, pivəxanalarda, qumarxanalarda tökmək üçün deyil. Allah ona o ruzunu yetirir ki, ailəsi ilə xoş gün keçirsin. Bugün vallahi Allah şahidi deyirəm, özlərinə kişi deyib də gəzirlər bunlar bu cəmiyyətdə. Çox rahatlıqla da belələri gəzir bu cəmiyyətin içində. Ailəsi az qala ona buna möhtac qalıb, ailə onun bunun ümidinə qalıb, ailə qaynatanın ya kiminsə ümidinə qalıb, özü səhərdən axşama gün keçirdir. Bir-iki dənə də özünə bənzərləri yığıb ətrafına. Elə zənn eləyirlər, bunlar kişi həyatı yaşayırlar. Bu kişi həyatı deyil. Bunun adı var, məsciddir, bunun adı mən demirəm. Bu kişi həyatı deyil. Kişi ləzzəti də, qazandığını da öz ailəsinə xərcləyən zaman ləzzət alar. Kişi öz qazandığı ruzunu ailəsinin boğazından çəkib hansı bir əxlaqsıza və yaxud əxlaqsız işə xərcləyən zaman ləzzət hissi keçirdən varlıq deyil. Ona kişi demirlər, onun adı dediyim kimi başqa bir şeydir. Kişi qazandığını ailəsinə xərcləyəndə zövq alandır. Kişi ailəsi üçün fədakarlıq eləyəndə böyük insan və kişi hesab oluna bilər.